Azərbaycan komediya aktyorluğunun parlaq simalarından biri xalq artisti Əli Ağa Ağayev. 1913-cü il martın 22-si Bakıda anadan olur. 2 yaşı olanda anasını itirir. Atasını isə 1918-ci il mart qırğınları vaxtı küçədə qətlə yetirirlər. Əli Ağa 7 illik məktəbi bitirəndən sonra gəmi təmir zavodunda çilingər işləməyə başlayır. Eyni zamanda zavodun dram dərnəyində ilk dəfə Hacı Qara rolunda səhnəyə çıxır. 1936-cı ildən Gənc Tamaşaçılar Teatrının truppasına qəbul edilir. Aktyorluq bacarığı məxsusi səsi ilə tezliklə tamaşaçıların sevimlisinə çevrilir. Əksər baş rollar ona həvalə edilir. Mir Cəfər Bağırov onun oyununa baxandan sonra aktyora əməkdar artist fəxri adını verdirir. 1961-ci ildən Akademik Milli Dram Teatrında işləməyə başlayır. Aktrisa Cavahir İskəndərova ilə ailə qurur. Ailə qurandan sonra Cavahir xanım səhnədən uzaqlaşır. Əli Ağa Ağayev evladları Vagif və Gülçinin aktyor olmasını istəmir. Oğlu Vagif atasından Gizlin İncəsənət İnstitutunun rejissorluq fakültəsinə daxil olur. Yalnız təhsilini tamamladıqdan sonra bunu atasına deyir. Kinoda ilk rolu Görüş filmindəki Şxali obrazı olur. Bu ne fil oldu? Yağ getir. Amma ona dünya şöhrəti gətirən O Olmasın Bu Olsun filmindəki Məşədi İbat rolu olur. İraq qastrolu vaxtı bazarı gəzərkən yerli cəmaat Əli Ağa Ağayevin Məşədi İbadı oynayan aktör olduğunu bilib, kürk hədiyə edir. Sonralar Sehirli Xalat, Bizim Cəbiş Müəllim, Köroğlu, Əhməd Hardadır və başqa filmlərdə Evləri Köndələn Yer televiziya tamaşasında, komediyalar aləminə səyahət verilişinin bir çox səhnəciklərində unudulmaz rolları ifa edir. Ona SSR xalq artisti adını vermək istəsələr də Əli Ağa Ağayev Komünist Partiyasına üzv olmaq istəmədiyi üçün bu addan imtina edir. Sonuncu dəfə Evlənmək İstəyirəm filmində Kərbəlayi Zal roluna çəkilir. 1983-cü il noyabrın 13-ü restoranda sənət dostları ilə nahar edərkən Lətifə danışır, elə gülür ki, ürək damarları qırılır. Dostları bunu Əli Ağanın növbəti zarafatı hesab etsə də, onun vəfat etdiyini görürlər. Əli Ağa Ağayev Yasamal qəbristanlığında torpağa tapşırılır.